Buyur maşallah. Hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram və Cavid mənim həm əziz qardaşımdır, həm də özüm gəlmədim. Tam o idman çadını götürmək istəmirəm. Cavid müəllim mənə məşqlər keçir və istəyirəm mən də o sahəni sevirəm. Bizim dəyərli sənətkarımız Nofəl müəllim. Hər birinizi salamlayıram və musiqiçi yoldaşları Samir bəy. Var olun. Yeah.
Çok sağ ol. Maşallah. Sağ ol. Teşekkür ederim.